Türkiye'nin Kocaeli vilayetinden İzmir şehir istiqamətində gedən avtomobil yolunda ağır yol qəzası olub. Hadisə bugün səhər saatlarında həmin istiqamətdə hərəkət edən ağır yük maşınını idarə etməni itirərək yoldan çıxması nəticəsində baş verib. Zəncirvari yol qəzasında ağır yük maşının arxasından gələn sərnişin avtobusu ilə 21 avtomobil toqquşub. 20 nəfərin yaralandığı qəzada İstanbul və Ankara istiqamətində böyük tıxac yaranıb.